Son günlər Qarabağdan Ermənistana qaçqın axınının intensivliyi azalıb, proses məntiqi sonluğa çatır. Bunu oktyabrın 1-də Ermənistan baş nazirinin mətbuat katibi Nazeli Baqdasaryan deyib. Qarabağdakı rejimin ombudsmanı Geygam Stepanyanın sözlərinə görə, bazar günü Qarabağdan görürsək qaçqınlarla dolu sonuncu avtobus çatıb. Avtobusda 15 nəfərin olduğu deyilir. Stepanyan deyib ki, könüllər kənar kömək olmadan evdən çıxa bilməyənlərə yardım ediblər. O, Qarabağda qalmış tənha köməksiz şəxslər barədə bilgisi olanları Beynəlxalq Qırmızı Xaç Komitəsi ilə əlaqə saxlamağa çağırıb. Ermənistan hakimiyyətinin məlumatına görə oktyabrın 1-i axşama dək ölkəyə 100.514 erməni gəlib. Akari körpüsündən 21.106 avtomobil keçib. İlin əvvəlində Qarabağ əhalisinin sayının 120 min nəfər olduğu bildirilirdi, ancaq bu barədə dəqiq məlumat yoxdur. Keçmiş rejim rəsmiləri hazırda regionun praktik olaraq boşaldığını deyirlər.